Tanınmış müğənni Bahar Lətif qızına ağır itki üz verir. Biqaz xəbər verir ki, müğənni sosial şəbəkə hesabında düet ortağı Cəmil Əfəndinin qardaşının rəhmətə getməsi ilə bağlı video yayımlayıb. O videoya belə şərh verir. Düet ortağım, balaca qardaşım Cəmil Əfəndimin qardaşı Elbrus bugün gecə saat 4 avtomobil qəzasında həlak olub. Allah rəhmət eləsin. Bütün yaxınlarına səbir diləyirəm. Allah heç kəsə vaxtsız ölüm qismət eləməsin. Körpəkləri atasız qaldı.